Salam, Xəbərimi YouTube kanalının daimi izləyiciləri. Hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Bir zamanların tanınmış müğənnisi Dilşad Musayeva uzun fasilədən sonra efirlərə qayıdıb. Oxu24.com xəbər verir ki, uzun müddətdir Rusiyanın Saratov vilayətində yaşayan müğənni ARB kanalında yayımlanan həmin Zaur verilişində iştirak edib. Müğənni həyat yoldaşından, oğlanlarından və şəxsi həyatında baş verənlərdən danışıb.